الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. Aziz kardeşlerim, İslam dininde her bir Müslümanın bilmesi vacib olan meseleler vardır. Uzun Allah bu meseleleri biz Müslümanlara İslam dini vasıtasıyla beyan etmiştir. Size Peygamber sallallahu aleyhi ve sellemin mühteşem bir hadisini hatırlatacağım. Bu hadiste Müslümana bilmesi vacib olan meseleler zikr olmuştur. Ömer radıyallahu anh rivayet edir ki, bir defa biz Peygamber sallallahu aleyhi ve sellemin yanında oturmuştuk. Birden Araplar kaldırdı, zil qara saçlı, üst başında da səfərdən bir əsər alamət görünməyən və heç birimizin tanımadığı bir adam yanımıza gəldi. Nəhayət o yaxınlaşıb Peygamber sallallahu aleyhi ve sellemlə üzbəyüz oturdu. Dizlərini onun dizlərinə dayadı, əllərini də öz burnunun üzərinə qoyub dedi. Ey Muhammed, mənə İslam haqqında xəbər ver. Peygamber sallallahu aleyhi ve sellem buyurdu. İslam odur ki Allah'tan başka hak mabud olmadığına. İslam odur ki Allah'tan başka hak mabud olmadığına ve Muhammed'in onun elçisi olduğuna şahadet getiresen, namaz kılasan, zekat veresen, Ramazan ayını oruç tutasan ve imkanın olduğu takdirde Kabe'ni ziyaret edesen. Adam doğru söyledin dedi. Ömer radıyallahu dedi. Biz ona teaccüb ettik. O hem soruşur hem de tasdik edirdi. Sonra o dedi, mənə iman haqqında xəbər ver. Peygamber sallallahu aleyhi ve sellem buyurdu, iman odur ki, Allah'a, onun mələklərinə, kitablarına, elçilərinə və ahirət gününə iman gətirəsən. Habilə qədərə, onun xeyrinə və şərinə iman gətirəsən. Adam doğru söylədim dedi. Sonra soruşdu, mənə ehsan haqqında xəbər ver. Peygamber sallallahu aleyhi ve sellem buyurdu, İhsan odur ki, Allah'a sanki onu görürmüşsen kimi ibadet edesen. Sen onu görmesen de bil ki o seni görür. Adam soruştu, mene kıyamet saati hakkında haber ver. Peygamber sallallahu aleyhi ve sellem buyurdu, bu hakta soruşulan soruşulandan çok bilmir. Adam soruştu, mene onun alametleri hakkında haber ver. Peygamber sallallahu aleyhi ve sellem buyurdu, o vaxt ki cariye öz ağasını dünyaya getirecek ve sen ayaqyalın çırpak ve kasıb çobanların hündür binalar dikmekte yarıştığını göreceksen. Ömer radıyallahu dedi, sonra o çıkıp getdi, ben bir müddet yerimdəcə donub kaldım. Sonra Peygamber sallallahu aleyhi ve sellem benden soruştu, ey Ömer, sual verenin kim olduğunu bilirsen mi? Ben dedim, Allah ve onun Resulü daha yaxşı bilir. Peygamber sallallahu aleyhi ve sellem buyurdu, öz Cebrail idi, size dininizi öğretmeye gelmişti. Bu hadis mühteşem bir hadistir, kardeşler. Hadisten görünür ki, İslam, iman ve ihsan, bunların hamısı din adlanır. Çünkü Peygamber sallallahu aleyhi ve sellem hadisin sonunda buyurur ki, o Cebrail idi, size dininizi öğretmeye gelmişti. Cebrail de bu hadiste görünür ki, İslam'ı, imanı ve ihsanı öğretir. Demeli İslam, iman ve ihsan dindir. Bu hadiste de Cebrail dinin vacib meselelerini öğretir. Demeli kim bu hadiste qeyd olunan üç xisləti
imanı, İslam'ı ve ihsanı özünde cem ederse dinini kamilleştirmiş olar. Odur ki bu hadis birçok ilimleri, bilişleri, edeb kaydalarını ve diğer ince meseleleri özünde cem edir. Kadı İyad Rahimahullah demiştir. Bu hadis imanın esnine, aşağıda görülen işlere, gizlinde samimi olmağa, habirə günah işlerden çekilmeye dair bütün zahiri ve batin ibadetleri yerine getirmeye açılır. Hatta şeriat ilimlerinin hamısını özünde cem edir bu hadis. Hadisler hemsinin görünür ki, iman məhz bu altı əzəmətli əsas üzerinde vurulmuştur. Allah'a, onun meleklerine, kitablarına, elçilerine, ahiret gününe iman getirmek, qəza və qədər, qədərə, onun xeyrinə və şərinə iman getirmek. Odur ki, bu əsaslara iman getirmeyen kimsə mümin sayıla bilməz. Bu əsaslar bir-biriyle sıx bağlıdır və ayrılmazdır. Bunların bir qisminə iman getirmek, digərlərinə isə iman getirmeyi vacib edir. Onlardan bəzilərinə qarşı küfr edən, digərlərinə də inkar etmiş hesab olunur. Bu baxımdan hər bir müsəlman bu əsasları öyrənib araşdırmalı və onlara diqqət yetirməlidir. Bu möhtəşəm hədisdən görünür ki, müsəlmanın ən birinci öyrənməsi vacib olan məsələ onun imanıdır. Yəni, iman məsələsidir. Çünki iman dinin əsasıdır. Onun dirəyidir. Kimin imanı çürük olarsa, dinini çürük bir şey üzərində qurmuş olar. Çürük bir dirək üzərində qurulan da din, tez bir zamanda dağılacaqdır. Əgər hər hansı bir şəxs namaz qılarsa, Ramazan orucunu tutarsa və s. İslamın rükünlərini yerinə yetirərsə, lakin ahirətə iman gətirməzsə və ya Allahın qəza və qədərinə iman gətirməzsə, həmin şəxs nə mümin, nə də müsəlman sayılar və onun etdiyi bu ibadətlərin ona faydası olmayacaqdır. Ah, necə ola bilər ki, insan namaz qılır, amma ahirətə inanmır, cənnətə, cəhənnəmə inanmır. Bəs elə isə namazı nə üçün qılır? Namazı qılırlar ki, cənnətə girəsən, cəhənnəmdən xilas olasan. Deməli, insan əgər ibadət edirsə, lakin ahirətə inanmırsa, cənnətə, cəhənnəmə inanmırsa, bu müsəlman deyildir. İman lüğəti mənada tərcüməsi təsdiqləmək deməkdir. Təsdiq etmək deməkdir. Allah Subhanahu taala Kur'an-ı Kerim'de buyurur: "Ve me ente bi mu'minin lena ve le kunna sadiqin." Elbette biz doğru danışsak da sen bize inanan değilsen, bizi tasdik eden değilsen. Bi mu'minin lena, yani bizi tasdik eden değilsen. Burada iman tasdik etmek manasında geldi, lügati manada. Bir zaman Yusuf Aleyhisselam'ın kardeşleri Yusuf'u su quyusuna attıkta, sonra da onu karvana sattıkta gəlib atalarına xəbər verirlər ki, Yusufu canavar yemişdir. Atası da onlara inanmır. Onlar isə əvəzində atalarına nə deyir? Deyirlər ki, "Vəmə əntə bi mu'minin lənə." Bi mu'minin, bax, iman kəlməsini işlədirlər. Sən bizi təsdiq edən deyilsən. Olərkun nə sadəqin, biz doğru danışsaq da. Burada iman təsdiq mənasında gəlir, lüğəti mənada. Şəri mənada isə iman, qəlblə etiqad etmək, dillə tələffüz etmək, bədən üzvləri ilə əməl etməyə deyilir. İman artır və azalır. Bu, Əhl-i Sünnənin tərifidir, Əhl-i Sünnə və Cəmanın tərifidir, imana verdiyi tərifdir. Göründüyü üçün tərif üç hissədən ibarətdir. İman qəlblə etiqad etmək, dillə tələffüz etmək, bədən üzvləri ilə də əməl etməkdir. Birinci hissəsi qəlblə təsdiq etməyə dəlil, Cəbrailin ilk qeyd etdiyimiz hədisidir. Peyğəmbər sallallahu aleyhi ve sellem orada iman barəsində buyurur ki, iman odur ki, Allaha, onun mələklərinə, kitablarına, elçilərinə, ahirət gününə iman gətirəsən, habelə qədərə, onun xeyrinə və şərinə iman gətirəsən. Bu, qəlblə iman gətirməyə aid dəlildir. Bu hədis dəlalət edir ki, iman qəlblə təsdiq etməkdir. Birinci hissəsinə dəlil budur. İkinci hissəsi, dillə tələffüz etməyə aid dəlil. Yenə Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisidir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, iman 70 və bir neçə şöbədən ibarətdir. Onun ən üstünü, La ilahe illallah sözünü demək,
En aşağı təbəqəsi isə insanlara əziyyət verən şeyi yoldan kənarlaşdırmaqdır. Göründüyü kimi bu hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem imanı adlandırır en üstün təbəqəsi lə ilahə illallah kəlməsini demək, dillə tələffüz etmək. Bu da onu göstərir ki, ikinci hissəsi imanın dillə tələffüz etməkdir. Üçüncü hissə isə bədən üzvləri ilə əməl etməyə deyilir. Buna da dəli elə eyni hədisdir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ən aşağı dərəcəsi isə imanın insanlara əziyyət verən şeyi yoldan kənarlaşdırmaq. Əməli Peyğəmbər sallallahu aleyhi ve sellem iman adlandırdı. Deməli, əməl imandandır. Əgər hər hansı bir insan dili ilə tələffüz edərsə kəlmə-i şəhadəti, əməl də edərsə, namaz qılar, ibadət edərsə, lakin qəlbi ilə onu təsdiqləməzsə, o mümin sayılmır, müsəlman sayılmır. Bunlar Allah qatında münafiqlər sayılırlar. Münafiqlərin də cəzası əbədi və azakları cəhənnəm odur. Allah subhanahu taala bu cür insanlar barəsində buyurur: وَمِنَ النَّاسِ مَنْ يَقُولُ آمَنَّ بِاللّٰهِ وَبِالْيَوْمِ الْآخِرِ وَمَا هُمْ بِمُؤْمِنِينَ يُخَادِعُونَ اللّٰهُ وَالَّذِينَ آمَنُوا وَمَا يَخْدَعُونَ اِلَّا اَنْفُسَهُمْ وَمَا يَشْعُرُونَ İnsanlar arasında elələri de vardır ki, mümin olmadıkları halda, bakın Allah subhanahu aleyhi inkar edir, mümin olmadıkları halda Allah'a ve ahiret gününe inanır deyirler, dilleriyle deyirler. Başın Allah subhanahu aleyhi bu iş mümin olmadıkları halda. Deməli, onlar dilləri ilə desələr də belə, qəlbləri ilə təsdiq etmirlərsə mümin sayılmırlar. Onlar Allahı və iman gətirənləri aldatmağa çalışırlar. Halbuki yalnız özlərini aldadır və bunu anlamırlar. Sonra Allah subhanahu aleyhi bu insanları vəsf edərək buyurur ki, وَاِذَا لَكُ الَّذ۪ينَ آمَنُوا قَالُوا آمَنَّا وَاِذَا خَلَوُوا لَا شَاطِينِهِمْ قَالُوا اِنَّ مَعَكُمْ اِنَّمَا نَحْنُ مُسْتَهْزِئُونَ Onlar müminlerle rastlaştıkta biz iman getirdik deyirler. Dilleriyle deyir ki, biz iman getirdik ve sen iman getirdik deyirler. Öz şeytanları ile teşrikte kaldıkta ise biz sizinle biz müminleri ancak istihza ederiz, edirik deyirler. Aslında ise onlar kəlbləriyle iman getirmemişler. Ve bu cür insanların, münafirlerin cəzası barəsində Allah subhanahu aleyhi buyurur ki, اِنَّ الْمُنَافِقِينَ فِي الدَّرْكِ الْأَسْفَلِ مِنَ النَّارِ وَلَنْ تَجِدَ لَهُمْ نَصِيرًا Həqiqətən münafiqlər odun, cəhənnəmin ən aşağı təbəqəsində olacaqlar və sən onlara heç bir köməkçi tapa bilməzsən. Həmçinin insan əgər kəlmə-i şəhadəti dili ilə deməzsə, bu da müsəlman, mümin sayılmaz. Bu cür insanlar Allah qatında kafir sayılırlar. Peyğəmbər sallallahu aleyhi ve sellem kafirləri dəvət edərkən onlara kəlmə-i şəhadəti deməyi ərz edir. Lakin onlar onu qəbul etmirlər və demirlər dilləriylə. Allah subhanahu taala onlar barəsində belə xəbər verir. İnnəhum kənu izə qilə ləhum lə iləhə illallah yəstəkbirun və yəqulunə əinnə lətəliku əlihətinə lişəlin məcnun və cəbil haqq və səddəqəl mürsəlin innəkum nəzəiqul əzəbil əlim. Çünki onlara Allahdan başqa ibadətə layiq olan məbud yoxdur. Lə iləhə illallah deyildikdə təkəbbür göstərir və deyirdilər. Lə iləhə demirlər. Əksinə nə deyirdilər? Deyirdilər ki, məgər biz məzlum şairə görə məbudlarımızı tərk edəcəyik? Xeyr, Allah subhanahu taala buyurur ki, xeyr, o haqqı gətirdi və əvvəlki peyğəmbərləri təsdiqlədi. Siz mütləq ağırlı, azılı əzabı dadacaqsınız. Kafirlər barəsində Allah subhanahu taala buyurur. Həmçinin kim qəlbi ilə iman gətirər, dili ilə tələffüz edər, lakin bədən üzləri ilə əməl etməzsə, o mümin deyildir. Mümin o şəxsdir ki, Allahın əmrlərini yerinə yetirir. Allahın əmrlərini yerinə yetirir. Çünki əməl imandandır. Allah subhanahu taala Quran-ı Kərimdə əksər ayələrdə imanla bərabər əməli də qeyd edir. Və bunlar ayrılmazdırlar. Allah subhanahu taala Quran-ı Kərimdə buyurur: "İnnellezine amenu ve amilus salihati ulaika hum hayrul bariyya." Şübhəsiz ki, iman gətirir. Yaxşı işlər görənlər məxluqların ən yaxşısıdırlar. İman gətirib yaxşı iş görənlər. Allah subhanahu taala yalnız iman gətirənləri qeyd etmədi. İman gətirib yaxşı iş görənlər. İbn Abbas radiyallahu anh rəvayət edir ki, bir dəfə Abdülqeyis qəbiləsinin nümayəndələri Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlib dedilər: "Ya Rasulullah, bizim bu cəmaat Rəbiyə qəbiləsindəndir.
Seninle bizim aramızda Mudar qəbiləsinin kafirleri durur. Bu səbəbdən de biz senin yanına yalnız haram aylarda gələ bilirik. Odur ki, bizə elə bir şey əmr et ki, onu həm özümüz yerinə yetirək, həm də geridə qalanlarımıza xəbər verək. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu, sizə dört şeyi əmr edir və dört şeyi qadağan edirəm. Sizə Allaha iman gətirməyi əmr edirəm. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem soruşur, bilirsiniz Allaha iman gətirmək nədir? Onlar xeyir deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem onlara izah edir, Allaha iman gətirmək nədir? Buyurur ki, Allahdan başqa ibadətə haqqı olan məbudun olmadığına və Muhammedin Allahın elçisi olduğuna şahidlik etməyi. Baxın, birinci, Lə iləhə illallah Muhammed Rasulullah şəhadətini gətirməyi, namaz qılmağı, zəkat verməyi və əldə etdiyiniz qənimətlərin beşdə birini verməyi əmr edirəm. Və sizlərə qudubbanı, həntəmi, nəqri və müqayyəri qadağan edirəm. Bu dört dənə şey şərab saxlanılan qablardır. Bu qabları onlara qadağan edir Peyğəmbər sallallahu aleyhi ve sellem. Hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem sizə Allaha iman gətirmək barəsində xəbər verinmi deyir. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem dillə şəhadət gətirmək. Dillə şəhadət gətirmək. Demə Allaha iman gətirmək nədir? Dillə şəhadət gətirməyi bundan sonra nəyə qeyd edir? Əməli qeyd edir. Deməli Allaha iman gətirmək əməldir. Həm də namazı, zəkatı və xumsu qeyd edir Peyğəmbər sallallahu aleyhi ve sellem. Bu hədis açıq aydınlığını göstərir ki, əməl imandandır. Bundan da tutarlı dəlil, uca Allahın Qur'an-ı Kerimdə namazı iman adlandırmasıdır. Hamımıza məlumdur ki, İslamın əvvəllərində müsəlmanlar namaz qılarkən üzlərini Beytül Məqdisə, Qüdsə tərəf tuturdular. Və bir müddət sonra Mədinədə Peyğəmbər sallallahu aleyhi ve selləmə artıq vəhi nazil oldu ki, namazdaykən üzlərini Kəbəyə tutsunlar. Və bu zaman sahabələrin bəzilərinin qəlblərinə şübhə düşdü. Görəsən, bizim Beytül Məqdisə tərəf, Qüdsə tərəf qıldığımız namazların aqibəti necə olacaq? Allah onu qəbul edəcəkmi? Allah subhanahu taala da ayə nazil edir. Ayədə buyurur ki, وَمَا كَانَ اللّٰهُ لِيُدِيعَ اِيمَانَكُمْ Allah sizin imanınızı puç etməz. Yəni, Beytül Məqdisə tərəf qıldığınız namazlarınızı, Allah subhanahu taala namazı iman adlandırdı. Əməli iman adlandırdı. Əməl imandır, qardaşlar. Allah subhanahu taala buyurur ki, sizin Beytül Məqdisə tərəf qıldığınız namazlarınızı puç etməz. Bütün bu ayə və hədislər ona dəlalət edir ki, əgər hər hansı bir şəxs mən Allaha iman gətirmişəm deyərsə və sonra da heç bir əməl etməzsə, deməli o şəxs yalan danışır. O iman gətirmiş sayılmır. Çünki iman gətirən şəxs imandan irəli gələn əməlləri mütləq yerinə yetirməyə başlayar. İmanı varsa, o imandan irəli gələn əməlləri mütləq yerinə yetirməyə başlayar. Əziz qardaşlarım, imanın bu üç şərtindən hər hansı biri naqis olarsa, bu iman sayılmaz. Qəlb, dil və əməl. Əgər hər hansı biri naqis olarsa, bu iman sayılmaz. İndi sizə imanın həm bu dünyada, həm də ahirətdə öz sahibi üçün verdiyi bəzi faydaları xatırladacaq. İman sahibləri hansı faydalar, hansı səmərələri əldə edirlər? Bir şeyi də qeyd edək ki, burada həqiqi imandan söhbət gedir. Dillə deyib əməldə onu göstərməyənlərin imanından söhbət getmir. Həqiqi iman sahibi olan şəxs Allahın dostu olar. Allahın dostu olar və onun üçün, Allahın dostu üçün nə bir kədər, nə də bir qorxu olar. Allah subhanahu taala buyurur: "Ələ inni awliya Allah la xawfun alayhim və la hum yahzanun. Ellezina amanu və kanu yettaqun." Şübhəsiz ki Allahın dostlarının heç bir qorxusu yoxdur və onlar kədərlənməyəcəklər. Bəs kimdir Allahın dostları? Allah subhanahu taala buyurur: "Onlar iman gətirmiş və Allahdan qorxmuşlar." Deməli Allah'a iman gətirib Allahdan qorxanlar Allahın dostları hesab olunurlar. Allah subhanahu taala başqa bir ayədə buyurur: Allah veliyyüllezine amenu yukhricuhum minez zulümati ilen nur. Allah iman getirenlerin himayedarıdır, dostudur. İman getirenlerin onları zulmetlerden nura çıkarır. Hemsinin imanın faydalarından biri de olur ki, Allah iman getirenleri muhafize edir.
onları çətin vəziyyətlərdən xilas edir. Allah Subhanahu taala buyurur: "İnna Allah yudafi'u anillezina amanu. İnna Allah la yuhibbu kulli khawanin kafur." Şübhəsiz ki Allah iman gətirənləri mühafizə edir. Həqiqətən Allah heç bir nankör xaini sevmir. Başqa bir ayədə Allah Subhanahu taala buyurur: "Summa nunecci rusulana vellezina amanu. Kezalika haqqan aleyna nunjil mu'minin." Sonra elçilərimizi və möminləri xilas edərik. İman gətirənləri xilas edərik. Möminləri xilas etmək bizə vacibdir. Həmçinin imanın faydalarından biri də odur ki, Allah həqiqi iman gətirənlərə həm bu dünyada həm də axirətdə xoş həyat nəsib edər. Həqiqi iman gətirənlərə, yəni əməllə iman gətirənlərə həm bu dünyada xoş həyat nəsib edir, həm də axirətdə. Allah Subhanahu taala buyurur: "Mən amilə salihan min zəkərin əv unsə və huva mu'minun fələnudziyənəhu həyətən tayyibə və lənəziyənəhum əcrəhum ləhsən məkənu yanarun." Mümin olaraq, yəni iman gətirərək, yaxşı iş görən kişi və qadınlara əlbəttə gözəl həyat bəxş edəcək və etdikləri ən yaxşı əməllərə görə onları mütləq mükafatlandıracaq. Allah Subhanahu taala burada şərt kəsir. Buyuruş mümin olaraq yaxşı əməllər edənləri. Bu ayə onu göstərir ki, iman olmadığı təqdirdə yaxşı əməl insana xoş həyat bəxş etmir. Neçə-neçə kafirlər var ki, nə qədər yaxşı əməllər edir. Lakin Allah Subhanahu taala onlara axirətdə yaxşı həyat nəsib etməyəcəkdir. Çünki onlarda iman yoxdur. Yaxşı əməllə yanaşı Allaha iman da olmalıdır ki, onun insanın etdiyi əməllərin faydası olsun. Ayə onu göstərir ki, imanla əməl ayrılmazdırlar və bir-birlərinə bağlıdırlar. Yəni, insanda əməl yoxdursa, deməli, iman da yoxdur. İman olsaydı, mütləq əməl olardı. Həmçinin insanda əməl varsa, iman yoxdursa, bu əməl ona fayda verməyəcəkdir. İmanın faydalarından biri də odur ki, Allah insanın əməllərini yalnız ona iman gətirdiyi təqdirdə qəbul edir. İman gətirməzsə, onun əməlini qəbul etməz. Allah Subhanahu taala buyurur: "Fəmən yəməl minə s-salihət və huvə mü'minun fələ kufrana lizəyihim və innə ləhu kətibun." Çünki mümin olduğu halda, yəni iman gətirdiyi halda yaxşı işlər görsə, onun zəhməti inkar olunmaz. Şübhəsiz ki, biz onun əməllərini yazırıq. Həmçinin həqiqi iman sahibini Allah doğru yola yönəldir. Əməllə iman gətirərsə Allah Subhanahu taala həmişə onu doğru yolda sabit edər. Allah Subhanahu taala buyurur: "İnnellezine amenu ve amilussalihati yehdihim rabbuhum biimanihim." İman gətirib salih əməllər işləyənləri Rəbbi imanlarına görə doğru yola yönəldir. Başqa bir ayədə Allah Subhanahu taala buyurur: "Ve innallaha lehadillezine amenu ila sıratil mustaqim." Şübhəsiz ki, Allah iman gətirənləri doğru yola yönəldir. İman gətirənləri, həqiqi iman gətirənləri. Həmçinin həqiqi iman sahibi Allahın məhəbbətini qazanar və bu məhəbbət sayəsində də Allah Subhanahu taala mömin bəndələrinin qəlbinə həmin iman gətirən şəxsə qarşı məhəbbət yaradar. Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur: "İnnellezine amenu ve amilussalihati seyec'al lehumur rahman vudda." İman gətirib yaxşı işlər görənlər üçün mərhəmətli Allah qəlblərdə bir sevgi yaradacaqdır. Bir sevgi yaradacaqdır. Əziz qardaşlarım, imanın çoxlu sayda faydaları vardır. İman barəsində danışdıqca, ayələri həsrlər gətirdikcə qurtarmaz, saysız hesabsızdır. Lakin vaxtımız qısa olduğundan bu qədər kifayətlənirik. Allah Subhanahu taala istəyirəm ki, bizi ona həqiqi iman gətirənlərdən etsin. Amin. Sonra bu iman sayəsində bizlərə həm bu dünyada, həm də axirətdə xeyir qazandırsın. Amin. Bizlərə xoşbəxt və firavan həyat sürməyi nəsib etsin. Amin. Xoşa gəlməz hadisələrdən, şərdən, zərbərdəxçiliklərdən bizləri qorusun. Amin. Həmçinin bizlərə heç vaxt yoxa çıxmayacaq və puç olmayacaq axirət savabını, əbədi nemətləri və tükənməz xeyir bərəkəti nəsib etsin. Amin. أقول قولي هذا واستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب فاستغفروه وتوبوا إليه إنه هو الغفور الرحيم.
Elhamdülillah, hamden kesiren, tayyiben, mübareken fih. Kema yuhibu Rabbuna ve yarda. Veşhedü en la ilahe illallah vahdahu la şerike lehu. Veşhedü enne Muhammeden abduhu ve rasuluhu. Fe'lemu rahmetumullah. Enne ahsenen hadisi kitabullah. Ve hayral hadi hadi Muhammedin sallallahu aleyhi ve sellem. Ve şerral umuri muhtesatuhâ. فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار وعليكم بجماعة المسلمين فإن يد الله مع الجماعة ومن شذ شذ في النار صلوا رحمكم الله على نبينا محمد صلى الله عليه وسلم امتثالا لأمر ربكم فيس يقول إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما اللهم صل على محمد وعلى آل محمد كما صليت على إبراهيم وعلى آل إبراهيم إنك حميد مجيد وارض اللهم عن الخلفاء الراشدين أبي بكر وعمر وعثمان وعلي وعن سائر أصحابه أجمعين اللهم أعز الإسلام والمسلمين آمين. اللهم أعز الإسلام والمسلمين آمين. وأذل الشرك والمشركين آمين. ودمر أعداءك أعداء الدين آمين. وانصر عبادك الموحدين آمين. ربنا ظلمنا أنفسنا وأن لن تغفر لنا وترحمنا لنكونن من الخاسرين آمين. ربنا لا تزغ قلوبنا بعد إذ هديتنا وهب لنا من لدنك رحمة إنك أنت الوهاب آمين. ربنا آتنا في الدنيا حسنة وفي الآخرة حسنة وقنا عذاب النار آمين. عباد الله إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون ولذكر الله أكبر والله يعلم ما تصنعون.